Gündəlik həyatda hər birimiz sağlamlığımıza təsir edəcək bədbəxt hadisələrlə üzləşə bilərik. Təəssüf ki, bundan heç birimiz sığortalanmamışıq. Nəticədə həyatımızı, əmək qabiliyyətimizi və səhhətimizin itirilməsi riskləri olduqca böyükdür. Ağdam rayon Xındırıstan kənd sakini Vüsal Mehdiyev də bədbəxt hadisənin qurbanı olub. Qarabağ bürosunun müxbiri Novruz Vəliyevlə görüşən vətəndaş verilişimizə müraciət etməyinin səbəbini bölüşüb. Belə ki, Vüsal Mehdiyev 2006-cı ildə hərbi xidmət zamanı bədbəxt hadisə ilə üzləşib və aldığı xəsarət nəticəsində onun sağ ayağı dizdən amputasiya olunub. 2007-ci ildə Vüsala ikinci qrup əlillik dərəcəsi təyin olunub və o 14 il ərzində pensiya alıb. 2021-ci ilin fevral ayında isə əlillik dərəcəsinə görə aldığı təqaüd dayandırılıb. Problemi ilə bağlı bugünə qədər bir çox qurumlara müraciət edən Vüsal Mehdiyev, təəssüf ki, heç bir nəticə əldə edə bilməyib. Müsahibimiz onu da deyir ki, birlikdə yaşadığı anası ilə əlillik dərəcəsinə görə aldığı pensiyadan asılıdır. Amma təqaüdün 5 aydır ki, verilməməsi səbəbindən onların maddi vəziyyəti çox çətinləşib. Fevral ayı 19-u kəmsiyyədən keçəndə sənədləri istədilər, təqdim elədim hamısını. Bakıdan sənəd gəldi, hamısını təqdim elədim. 5 aydır da pensiyanı dayandırıblar. Ağdam mərkəzi xəstəxanasından kəmsiyyədən keçirlər. Orada getdim, dedilər ancaq Bakı baxır. Göndərdilər, getdim Bakıya da sənədlərlə. Bakıda da qəbul edən olmadı, çöldən çölə yoxladılar. Dedilər, get kəmsiyyədən keçmişsən, cavabı gələcəkdir, hələ yoxlama gedir. Məndə ayaq amputasiya olub, ikinci qrup əlil, onurğa sütunda yaralanma, şərait bu, yəni dolanışıq yoxdur. Bir dənə mən tək pensiyaya baxan adamam, asma xəstəsində anam var. Yəni, bir dənə pensiya ilə dolan, ayrı bir yerdən gəlirim yox, özümün iş qüvvəm yox. İkinci qrupu da işə qoymurlar işləməyə, yəni olsa belə iş qüvvəm yoxdur. Belə gündə oradan buradan qazı gəlib oradan kəsirlər, işi oradan kəsirlər, niyə ödəmirsən? Bu vəziyyətdə də qalmışıq. Vüsal Mehdiyevin şikayətini Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinə ünvanladıq. Qurumun Tibbi Sosial Ekspertiza Xidmətinin Təşkili Departamentinin müdür müavini İlkin Yusifov bildirdi ki, müraciətimizlə bağlı araşdırılma aparıldıqdan sonra Vüsal Mehdiyevin əlillik dərəcəsi bərpa olunub. 10 fevral 2016-cı ildə Mehdiyev Vüsal Ələddinoğlu'nun İkinci dərəcə əlilliyi Nazirlər Kabinetinin 30 dekabr 2015-ci il tarixli 413 nömrəli qərarı ilə təsdiq edilmiş əsasnamənin 6-1-ci bəndə müvafiq olaraq şəxsin iştirakı olmadan 5 il müddətinə uzadılmışdır. Və əlillik müddəti 10 fevral 2021-ci ildə başa çatmışdır. Və bundan 10 fevralda başa çatdıqdan sonra səhiyyə müəssisəsi tərəfindən rəsmiləşdirilərək göndərişlərin elektron reyestrinə daxil edilmişdir. Bununla bağlı 7 iyul 2021-ci ildə Mehdiyev Vüsal Ələddinoğlu Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyində əyanı müayinə olunmuşa ikinci dərəcəliyi təsdiq edilmişdir. Odur ki, heç kəs hüququndan məhrum edilə bilməz. Yetər ki, müraciət edən vətəndaşın sağlamlığı doğrudan da onun əlillik dərəcəsi almasına müvafiq olsun.